Onlar Hadrutu yenə işğal altına salmaq üçün bir neçə dəfə cəhd göstəriblər. Mənə bu səhər verilən məlumata görə bu gecə Ermənistandan gəlmiş xüsusi təyinatlardan ibarət böyük bir qrup Hadrutu yenidən işğal etməyə çalışıb. Bunu Azərbaycan Prezidenti İlham Əliyev Haber Global telekanalına müsahibəsində bildirib. Halbuki strateji nöqtəyi nəzərdən bunun Ermənistan üçün o qədər də böyük önəmi yoxdur. Sadəcə olaraq gedib orada selfie çəkdirmək, yaxud öz əhalisinə hesabat vermək üçün belə addım atırlar. Azərbaycan ordusu o böyük qrupu zərərsizləşdirdi. Orada bu gecə Ermənistanın verdiyi qurbanlar Paşinyanın məsuliyyətsiz və yırtıcı siyasətinin qurbanlardır deyə Prezident İlham Əliyev vurğulayıb.